Hamıya salam. Qarabağ və Neftçi Konfrans Liqasının playoff mərhələsində ilk oyunlarını keçirdilər. Qarabağ Aberdini bir qolla məğlub etdisə, Neftçi Maccabi Hayfa ilə 3-3-lük bərabərliyə razılaşdı. Qarabağın rəqibi Aberdin keçən mövsüm Şotlandiya çempionatını 4-cü yerdə bitirmişdi. Qurban Qurbanovun dediyi kimi, atletik futbol sevən standart vəziyyətlərdə təhlükəli olan komandadır. Buna görə Qarabağ ilk növbədə onların güclü tərəflərini zərsizləşdirməli idi. 90 dəqiqənin sonunda təmsilçimizin bunu bacardığını deyə bilərik. Üstəgəl, Qarabağ öz futbolunu diktə edə bildi. Düşünün, onlar bunu belə bərbat qazonda bacardılar. Əsasən də ilk hissədə Ağdamlılar Aberdinin əl qolunu tam şəkildə bağlamışdılar. Düzdür, qapıya zərbələrin sayı çox deyildi. Ancaq bu fəallıq belə hesabı açmağa bəs etdi. Onu deməliyəm ki, qol böyük ölçüdə Jaime Romero'nun şəxsi keyfiyyətlərinə və təcrübəsinə görə vuruldu. İkinci hissədə də demək olar eyni tərzdə oyun izlədik. Bir fərqlə ki, Qarabağ əvvəlki istəklə hücuma keçmirdi. Əvvəzində qonaqlar bir qədər fəallaşdılar. İstənilən halda xırda səhvlər çıxmaq şərti ilə Qarabağ müdafiəsi yaxşı oyun sərgilədi. İkili mübarizələrin əksəriyyəti ev sahibinin xeyrinə bitirdi. İkinci yarıda yeganə çatışmayan şey qol oldu. Düşünürəm, Qarabağ bir qədər də təzyiqi artırsaydı, hesab daha böyük ola bilərdi. Yenə də 1-0 hesablı qələbə ilə komandamız səfərə üstün yollanır. Təəssüf ki, cavab qarşılaşmasında sarı vərəqə limitinə görə Patrick Andrade oynamayacaq. Mümkündür ki, Aberdində doğma meydanda daha aqressiv futbol göstərsin. Amma Qarabağ mütləq şəkildə Aberdini keçməli və qrupa vəsiqə qazanmalıdır. Çünki komandalar arasında açıq-aşkar sezilən səviyyə fərqi var. Düzünü deyim, Neftçiyə ümidim çox az idi. Bu inamsızlıq, Avrokuboklarda ard-arda uğursuz oyunlar, futbolçuların buraxdığı günün səhvlər və heyətin tam şəkildə güclənməməsi ilə bağlıdır. Həmçinin Samir Abbasovun hər müsahibədə problemlərdən söz açması bu pis düşüncələri daha da gücləndirirdi. Sanki komandada məğlub hissi formalaşmışdı. Rəqib isə İsrail çempionu Maccabi Hayfa'dır. Biz bu ölkənin üçüncüsü Aşdodun necə mübariz komanda olduğunu gördük. Maccabi isə çox keyfiyyətli futbolçulara malikdir. İlk ilə onları müqayisə etmək olmaz. Buna görə Neftçinin bu görüşü bərabərliklə bitirməsini belə yaxşı nəticə adlandırmaq olardı. Elə ilk hissədə gördüklərimiz kimin güclü olduğunu sübut etdi. Maccabi dominant futbol oynayır, hücumlar edir, Neftçi isə bu baskıya davam getirməyə çalışırdı. Qol isə bir qədər kurioz olmasına baxmayaraq görüşün axarına uyğun idi. İkinci hissədə isə tam fərqli bir Neftçi gördük. Əvvəlcə 50-ci dəqiqədə Yusuf Laval 30 metrdə möhtəşəm bir gol vurdu. Məhz bu gol Ağqaraları daha da coşdurdu. Çoxdan indi Bakırlıların belə istəklə oynadığını görməmişdik. 66-cı və 72-ci dəqiqələrdə vurulan qollar isə Neftçinin əks hücumlarda necə təhlükəli olduğunu bizə xatırlatdı. Həmçinin bu həmlələrdə əsl komanda oyununun şahidi olduq. Bax belə, birdən-birə Neftçi outsiderdən 3-1 hesab ilə irəlidə olan komandaya çevrildi. Ancaq təəssüf ki, bu hesabı qorumaq mümkün olmadı. Əlbəttə burada qırmızı vərəqənin də böyük payı var. Amma yenə də Neftçinin müdafiəsi öz işini gördü. Son 20 dəqiqədə Maccabi azı 4 gol vura bilərdi. Mövqe səhvlərinin sayı hesabı yoxdur. Bircə son qolda futbolçuların reaksiyası hər şey deyir. Axı bu oyuncular nə edirlər və kimi tuturlar? Bax belə, qələbə əldən verildi. Hayfada keçirilən görüşdə favorit Maccabi olacaq. Neftçi gərək ikinci hissənin 22 dəqiqəsindəki oyununu təkrarlasın ki, qrup qapılarını aralaya bilsin. Komandalarımıza uğurlar. Məndən bu qədər. Videoları bəyənməyi və kanala abunə olmağı unutmayın. Hələlik.